Səmra kimdir? Və biraz ailəniz haqqında danışaq. Səmra Səmradır. Ailədə bir bacım var, əkizik, ailəlidir. Anam və atam var, hamısı var. Valideynlərin nə işlə məşğul olurlar? Valideynlərin çalışmır. İşləmir? Deyil. Siz evi dolandıran kimdir? Evi dolandıran, yəni övlad borcumdur da. Evi dolandırmaq övladın borcu olur. Mən ailəmdən pul götürməyi 15 yaşımdan götürmürəm. 15-16 yaşım olar. Mən düşünürəm ki, çünki mənim dünya baxışım başqa cürdür. Mən 18 yaşına çatanda qərar verdim ki, mən ailəmdən niyə pul götürməliyəm. Artıq mən şəxsiyyətim. Və çalışdım özüm idarə eləməyə. Və indi də qoymuram. Anam işləmək istəyir. Deyirəm, olmaz. Sən mənim anamsan. Sənin işləyən vaxtında, istirahat edən vaxtında. Atama da həmçin, icazə vermirəm. Mənim borcumdur. Mən demirəm, mən dolandırıram. Mənim borcumdur bu eləmək. Mən bir şey eləmiyəm, utanıram. Deyirlər ki, bax, Səmrə gözəlləşmək üçün yolunu cərrah masasından salıb. Düzdür. Basit əməliyyat bir dənə burnumda olub. Oradakı 2 il öncə, yəni ki, onu da düşünmürdüm eləməyə. Ürək getməm olmuşdu, üzü üstə açmışdı. Burnum sağ tərəfə qaç, sol tərəfə qaçmışdı. Məcbur oldum əməliyyat eləmək. Amma belə ciddi böyük dəyişiklik olmuyor. Permanent elədim qaşlarıma, onu sildirdim. Sırf bu yarışma üçün. Dodağımda gialuronka turşusu deyilir. Onu çıxartdırdım. Şahidimiz də var, doktor yana. Yəni, hər kəs bilir ki, mən çox çalışdım bu yarışma üçün. Bir neçə həftə bundan qabaq biz Azərbaycan turuna layiq görürdük. Necə oldu bax, bu müsabiqəyə qatılmaq fikrinə düşdün? Mən ilk dəfə bu müsabiqəyə 2012-ci ildə qatılmışdım. Onda hələ modellikdə necə deyim, az-az irəli işlərim var idi. Yəni, belə çox da tanınmış deyildim. Yer tuta bilmədim. Yer tuta bilmədim, bu da mənə çox böyük stres verdi. İllər keçdi, artıq neçə il keçib, 7 il keçib. Mən bir anda düşündüm ki, hər şey var, nəsə çatmır. Amma yəni siz deyirəm ki, o ağlım hər dəfə gedir də oralara ki, orada mən ucuzmuşam. Mən də şir bilcəyəm. Yəni o qələbəni harada olsa da götürməliyəm. Məqsəd qoydum ki, yenə qatılacam. Kostyumlərdə çıxış elədim. Düşündüm ki, bu turda mənim, necə deyim, uğurum daha çox olacaq. Yəni, düşündüm ki, qələbə qazanmaq üçün hər cür şansım var artıq əlimdə. Və mən aynı olaraq qazandım. Adətən deyirlər ki, bu cür yarışmalar ya pulla alınır yerinə, ya daydan şotuna sən qalib gəlirsən. Deyirəm, hər cümlələ razıyam. Amma onu deyə bilmərəm ki, mən hansı yoldan keçdim, yox. Bu yarışmada mən qatıldıqdan sonra, haradasa finala bir ay qalmış, artıq məndə uca, necə deyim, söhbətlər gedirdi ki, Samura özünü yaxşı aparmırsan, yadaşsızlığına görə gecikmələrim olurdu. Hər zaman danlanılırdım və düşündüm ki, ümumiyyətlə, artıq əlimi belə üzüm birincilikdən, bu yerdə mən mümkün deyil. Bu il dedilər, rəsmi olacaq. Özünüz də gördünüz ki, opera studiyasında oldu və mənə deyildi ki, Samura çıxış elə, yerlər satılmayacaq. Bir dəfə tərəddüd elədim, iki dəfə tərəddüd elədim. Sonra bir neçə iştirakçılar düzdür, gedib maraqlanıblar, deyiblər ki, yəni ilk yerlər satış üçün deyil, ümumiyyətlə yerlər satış üçün deyil. Ondan sonra başa düşdüm ki, həqiqətən bu il sırf onlar rəsmi eləmək istəyir. Bilirsiniz ki, bundan daha öncəki konkurslarda kimlər qalib gəlib. Ən azı tək bizə xəbərlərdən Rusiyadan da baxırlar, Avropadan da baxırlar. Bu bizə üçün tənqid sayılır ki, niyə Azərbaycanda bu xanım gözəl seçildi? Miss yarışma demək, Miss Azərbaycan demək burada bütün kriteriyalar nəzərdə tutulur. Boy, arıqlıq, üz cizgiləri, bir kök insanı biz Miss Azərbaycan adını verə bilməriyə axı. Düşünürəm, ona görə də mənə verdilər ki, layiqli bu olar. Amma gördülər, çox ağlayıram, yəqin ondan verdilər. Bu kimi yarışmalarda Səmranın qazancı nə olur? Düzüm deyim, bu yarışmada elə böyük bir qazancım yəni, olmadı mənim üçün. Sadəcə arzu idi, dedim, şir bürcüyəm, tacım çatmır. Ona görə də özüm üçün onu götürdüm, qələbə qazandım və yəni, böyük bir dəyişiklik olmadı. Mən gözlədim ki, bu qələbəmi mən Miss Universe yarışmasında davam etdirə bilərəm. Lakin Azərbaycan orada çıxış edə bilmir. Ona görə də artıq mənim üçün heç bir dəyişiklik yarada bilməz Miss Azərbaycan. Sadəcə bir Miss Azərbaycan. İndi
Əgər gözəl idimsə, artıq Azərbaycan gözəli kimi nümunə göstərilə bilərəm. Hədiyyə falan heç bir şey vermədilər? Tac verildi, hədiyyələr orada sponsorlardan verildi. Yəni, böyük belə bir gözlədiyim hədiyyə olmadı, yox. Bir müddət öncə Azərbaycan gözəli 2019 Melisa Nuriyeva seçildi və bu xanımın seçilməsi həqiqətən də sosial şəbəkələrdə bir mənalı qarşılanmadı. Söylədilər ki, bu xanımın gözəlliyi yoxdur, bu xanımı necə oldu seçildi. Baxmasan, o xanımı nətdə tanıysan, izləmirsən? Yox, baxmıyorum. Nə düşünürsən, yəni? Bu xanım həqiqətən də layiqdir. Mən şəxsən düşünürəm ki, böyük səhv bizim böyüklərimizdədir. Ən böyük səhvi onlaradır. Bizdə gözəlləri üstünlük verməkdən, sənətə üstünlük verməkdən bizdə daha çox pulu üstünlüyü verirlər. Başa düşürsünüz, kim pul verdi, onu gözəl edim, etmək olmur axı. Gərək layiqli olsun, layiqli olsun, standartlara uyğun olsun. Bəlkə biri ondan daha layiqli olubdur ki, niyə birinin, yəni sırf o yarışmada kimisi qəlbini sındırmaq düzgün bir şey deyil. Mən düşünürəm ki, bizim bu yarışmaları təşkil edənlərin günahıdır və buna icazə verənlərin günahıdır ki, yarışmalarda pulla seçilir, bunlar da təsdiqlənib sənədləri verirlər. Bu xanımı gözəl hesab etmək olar? Bu xanımı mən demirəm çirkindir, amma Azərbaycan gözəlinə layiq görmürəm. Bir müddət əvvəl sizin rəfiqəniz Pərvin Ağlıyevova və sizin hava limanında görüntüləriniz yəni bütün sosial şəbəkələrdə yayıldı və bu haqda çox yazıldı, pozuldu. Söylədilər ki, onlar içkili vəziyyətdə idilər, hətta dedilər asayişi pozmusuz və sizi cəriməliyiblər. Nə? Necə oldu, belə bir hadisə oldu? Biz çox... Necə deyim, İstanbulda böyük çəkilişlər, uğurlara əl atırdıq bir gəl. O mənə çox bir dəstək olurdu, məsələn, çalışırdı ki, həyatımda hər şey yaxşı geçsin. Və biz o günü qeyd edərək qayıtdıq. Şərab içmək düşünmürəm ki, bu bir ayıb bir hərəkətdir. Yəni, şərab içmək normal bir şeydir. Bunu yeni ildə də içirik, bayramlarda da içirik. Bunu böyükdən yenə deyirəm, bizim insanlardır. Mən buna normal baxıram. Pərvin də normal baxır. Sadəcə, biz də bunu böyüdürlər ki, bilməsinlər, kiməsə necə arxada zərbə vursunlar, pis təqdim eləsinlər. Başa düşürsünüz. Qeyd eləyirdik, şərab içdik, heç kəs biz orada cərimələmib, hava limanında hamı da şahidiydi. Sadəcə, yenə deyirəm, bu qurumadır. Kimsə yaxşı özünü apardı, kimsə özünü belə apardı. Hərənin əlində bizim şərait olsa, hamı özünü bizim kimi aparır. İnsan azad düşüncəli olsa, İnsan düşünsə ki, mən həyatı bir dəfə gəlirəm və mən hər şey öz istəyədiyim kimi eləməliyəm, hamı bizim kimi olar. Bax, sən dedin ki, Pərvin mənə dəstək duruldu. Nədə sənə dəstək duruldu? Konkret bir nəsə var? Mən İstanbula necə deyim, gedəndə, yəni mənim əlimdən tutan insan oldu, belə deyim. Mən burada çox biraz söhbətlərdən... O qədər bezirəm, rahat yaşamaq istəyirəm, yenə necə deyim, o xəbərlərdən, bu belə şeylərdən düzdür, insan istənilir onun haqqında danışılsın, amma mən istəyirəm yaxşı danışılsın. Və mən qərara gəldim ki, gedim İstanbula, Pərin o vaxtlar orada oxuyurdu və təhsil alırdı, bilirsiniz. Yanvar ayında getdim və mənə necə deyim, kastinglərdə çıxış etməyə, çəkişlərə getməyə də böyük dəstək oldu. Maddi kömək olurdu sənə? Maddi kömək? Yəni pul. Maddi kömək, pul söhbəti heç xoşlanmırımız. Kişim deyil axı. Siz İnstagramda açıq-saçıq şəkillər paylaşırsan da və buna görə səni tənqid edirlər. Açıq-saçıq şəkilləri çəkdirməyin məqsəd nədir? Qonorar. Mənə verilən məbləğə baxıram. Məsələn, deyir ki, bu bağlı qeymdə bu qiymətdir, açıq-saçıq qeymdə bu qiymətdir. Və mən düşünürəm ki, Mən normal sənətimi davam edirəm. Necə Amerika, Avropada model anlayışı nədir? Bədəni yox, geyimi təqdim eləməlidir. Yəni, model o qədər arıq olmalıdır ki, vulqar görünməsin. Düşündüm ki, açıq-saçıq geyimli və qiymət sərf edir, mən də ona görə çəkilirdim. Mən düşündüm, insanlar özləri, gözlərini tərbiyə eləsələr, o ona baxmaz, o gözəliyi axtarar. O baxmaz ki, nəsə açıq göründü. O baxar ki, necə də gözəllikdir, zərifliqdir, başa düşürsünüz. Yenə deyirəm, hər şey bizim özümüzdən asılıdır. Sənət də bizdən asılıdır, insanlıq da bizdən asılıdır və qoyduğumuz hörmət, baxış hər şey bizdən asılıdır.
Qanarın nə qədərdir? Qanarar 1000 manat, 1000 dollar arası dəyişir, 2000 manat, çək, baxır. Sənin əlində bax, belə bir şans var indi. O sənə o söyənlərə nə deyər? Mən onları gülürəm. Mən işini demərəm ki, mən onları gülürəm. Gülürəm ki, insan necə özünü alçaldar ki, kiməsə təhqir yazsın. Yəni, insan insanlığını necə öldürər ki, birini təhqir edəsən, birinə artıq söz deyəsən, həyatını bilmədən, keçmişini bilmədən, hansı dərələrdən keçib gəlib bilmirsən, amma sən bu insana rahatca o adı yaraşdırırsan. Bu deməli, o insanlığı yoxdur. Mən ona görə onları gülürəm ki, ay Allah, sən məni belələrindən qoru. Fərmin Abuyeva, sənin rəfiqən, polisə şikayət edir. Ona təhqir yazanlara. Mən də eləmişim. Mən də eləmişim, çox eləmişim özü də. Çünki artıq çıxışın qalmır. İnsana başa salırsan, başqa şeylər yazırlar. Bir də başa salırsan, başa düşmür. Artıq hədə qorxu gələndə mən düşünürəm ki, qadın zəifdir. Mən hansı kişinin qabağına çıxa bilərəm? Nə qədər deyim, bir kişinin zərbəsi məni ya şikəst edəcək, ya da nə bilim, zərər verəcək. Ona görə ən yaxşısı polisə. Amma onlar təhqir edən insanlar. Polisə gəlib polisin yanında özdən elə aparırlar ki, mən özüm utanıram. Çox razborkalarınız olur. Çox razborka olanda 4-5 dəfə olur. Onun nə ilə yekunlaşıb? Ən çox qızlardan mən daha çox təhqir almışam. Uca artıq bilirəm ki, bunlar nəyə görə yazır. Rahatça yazıram, əgər sevgilin ya və yaxud yoldaşın məni izləyirsə və yaxud düşünürsən sən mən elə bir insanla sənin həyatında böyük yerim varsa, sən mənə de, ya o şəxsi blok eləyərəm. Amma yəni qadın yox, qadın həmrəhliyini qoruyaq. Ya da ki, istədiyi verirəm, yəni mənə lazım deyil. Sən bilmədiyin, tanımadığın adam haqda artıq sözlər yazırsan. Qadınlar ən çox nəyə görə qadınları təhqir eləyir? Ya yoldaşı izləyəndə, ya sevgilisi izləyəndə, ya nişanlısı ona baxanda, ya da necə deyim, sənin şəklin kimlərisi telefonunda, baş ekran olanda. Onda artıq bilinir də məsələ nədir? Biz evdəkilər atan, anan, sənin bax bu şəkillərə görə heç nə demirlər. Atan, tənqid valideynim çox lap əvvəllər mən bir müddət çatamla danışmırdıq. Mən ama onun sözümü dedim ki, mən elə ad qazanacağım ki, sən doğrudan da yəni deyəcəksən ki, qızıma hala olsun. Yəni mən sırf sənətim üzrə ad qazanacağım ki, Azərbaycanda bu qız sırf modelliyini təqdim elədi də. Yəni mən düşünürəm ki, siz ona görə də gəlib məni tanımaq istəyirsiniz. Və mən o pilləyə gələndə atam mənə dedi ki, mən sənə fəxr edirəm. Mən atama başa saldım ki, ata, mühitlə ayaqlaşmaq lazımdır. Bunu geyinirəmsə, mən əgər küçədə belə gəzmirəmsə, bu mənim işimdir. Mən əgər küçədə bu geyimə uyğun özüm aparmıramsa, bu mənim işimdir. Mən atamla hara gedirəmsə, mənə elə müraciət edirlər ki, atam özü baxır, belə baxır ki, sağ ol olsun sənə qızım. Yəni, hər şey insanın qabındadır. Valideynləri isə çalışmaq lazımdır, başa salmaq. Çünki onların ili ayrı olur, bizim ili, bizim doğuş ilimiz ayrı olur və aramızda olan fərqi balanslaşdırmaq lazımdır ki, valideyn də sizi almasın. Azərbaycanda modellik sahəsinə dırnaq arası kimi baxırlar. Oğlanlara alfons kimi baxırlar, qızlara da eskot. Saatlarda fikir vermişsiniz kimləri model adlandırırlar? Kimlər adlandırırlar? İşi adlandırırlar, çəkildiyi brendləri adlandırırlar. Hansı bir işlə mən adlarını çəkmək istəmirəm. O da qızdı xanımdır. Biz bunu edən bizim jurnalistlərdir. Bizim jurnalist anlayışı olsa ki, model hansıdır, bu kimdir? Modeli çəkər qabağa ki, dəstək olsun, o adı təmiz çıxsın. Amma bizim jurnalistlər elə insanları çəkir qabağa verirlər, televiziya belə deyim. Artıq görürsən ki, həqiqətən də model bu adla adlanır. Mən nə qədər özümü vurum, çırpım, deyim ki, yox, belə deyil, belədir, gəlin belə eləməyin, belə eləyə, bu işimi təqdim edin. Heç ona fikir eyrən yoxdur. Bax, modellərin çoxu aktorluğa meyilir. Sənə təkliflər gəlir ki, gəl günə hansı bir filmdə aktrisa kimi? Mən ilk dəfə aktrisalığımı İncəsənət Universitetində oxuyan elədim. Mənim elə fakültetim rejissor aktrisa sənətidir. Sadəcə aktrisalıqda mən özümü tapa bilmirəm. Yəni, istədiyim rol, istədiyim texnika, istədiyim
video çəkiliş Azərbaycanda yoxdur. Keyfiyyət yoxdur. Keyfiyyəti yoxdur bizim filmlərin. Dəfələrlə təklif olundu. Baxırsan ki, çoxlarına qonorar vermək istəmir. Səndən, sənin məşhurluğundan istifadə edirlər, amma sənə qonorar vermək istəmirlər. Bir filmdəki sənə qonorar verməyən rejissor mu deyim, sponsor mu deyim, o filmlə nə gözləyirsiniz? Heç nə. Ona görə çəkilməyiniz. Biz açıq-saçıq səhnələrdə çəkilmək kimi mən çəkilərəm. Yenə deyirəm, bu sənətdir. Onu da çəkilərəm. Mən xaricdə də çəkilərəm. Sadəcə Azərbaycanda yüksək keyfiyyət olsa çəkilərəm və yüksək dəyər olsa, qiymət yox, dəyər. Gəl biraz belə konkretləşdirək. O səhnələr açıq-saçıq deyiləndə, yəni səhq səhnələr olsa çəkilər səhnələr? Azərbaycanda? Fərqi yoxdur. Bilirsiniz ki, filmlərdə heç birində tam səhq səhnəsi olmur. Məsəl üçün, Bozun əli çalalım. Pişər atsan qısiyyəmi var. Elə bir filmdə rol alarsan, çəkilərsən elə bir film. Elə bir film dəyəri yüksək olsa, yüksək keyfiyyətdə olsa, səs salan bir film olsa dünyaya çəkilərəm. Söhbət dünyaya gedir, Azərbaycana yox. Yüksək vəzifəli şəxslərdən heç olub ki, sənə təkliflər gəlsin ki, gəl mənim sevgilim ol, mən sənə sponsorluq edim. Yəni, belə təkliflər alırsan. Mən sponsor axtarmıram, mən ailə həyatı düşünürəm. Ailə həyatı düşünmək deyəndə ki, yəni, sevdiyim şəxs olsun. Söhbət Zaksdan getmir. Söhbət gedir ki, hörmət və sevmək. Bilirsən ki, bu insan sənin yanında sənə də görə deyil. Sənin yanında nəyəsə görə deyil. Səni almır evə ki, kukla kimi qoyasan. Və sən bilirsən ki, bu insana bu ömür boyu davam elətdirmək istəyirsən. Real həyatda elə bir şeylə üzləşmirsən ki, sənə yüksək vəzifəli şəxslər? Edirlər, amma mən razılaşmıram. Yəni, normaldır bu hal. Gündə mənə dəfələrlə zəng eləyirlər. Mənim təbiətim deyilir. Məsələn, deyilir, sizdən bu şəxs tanış olmazdır. Mən də deyirəm, nə səbəblə? Belə səbəb deyirsə, artıq başa düşürəm nədir, nə deyil. Söhbəti bağlayıram. Mənim həyatımda demək olar 4-5 ildir ki, münasibət dayandırmışam. Niyə görə dayandırmışsan? Çünki çox çətin insan. Mənim üçün kişi anlayışı tamam ayrı bir şeydir. Necədir sənin üçün, bax, bir kişi anlayışı? Mənim üçün kişi çox güclü olmalıdır. Uğur qazanmış bir insan. Sözü özünə keçərli yox, sözü hər kəsə keçərli. Bugün bu insan gəlib mənə deyirsə, yox, biz belə etməyək, belə edək. O görməsin, bu görməsin. Mənim üçün o kişi deyil, artıq üzr istəyirəm sözümə görə. Yəni, mənim üçün. Mənim üçün kişi söz verdisə, sözü əməl eləməlidir və sözdən əlavə hərəkət eləməlidir. Pulu olmalıdır. Uğurlu kişinin əlbəttə ki, pul olmalıdır. Kişi zəifdirsə, kişi ancaq ağlayacaq. Amma uğurludursa, o kişi ancaq pul qazanmağı düşünəcək və yanında gözəl bir xanım arzulayacaq. Necə tipaj oğlanlar xoşuna gəlir? Nümunə göstərə bilərəm, Adrian Çelentano. Amma o göşən deyil, yaraşıqlı deyil. Mən yaraşıq heç bir üstünlüyü verməmişəm. Səbəb? Yaraşıqlı kişilər nəsə düşünürlər ki, bunlara, necə deyim, hamı borçludur, qadın da borçludur. Amma mənim üçün o kişilər zəif kişilərdir ki, yaraşığına güvənirlər. Kişi əlinin gücünə güvənməlidir. Bax, hansı tip kişilər Səmranı qıcıqlandırır? Hansı tip? Əldən ayaqdan gedən kişi. Səmra. Gəlsin mənə, nə bilim, gündə 100 dəfə axtarsın. Nə bilim, cicim-micim sevmirəm elə kişiləri, xoşluyam kişi ağır olsun. Məni dalınca qaçızdırsın. Yəni, mən onun başa düşüm ki, o insan böyük insandır, mən onu tutmaq istəyim. Ki, bu insan mənim olsun. Heç indiyənə qədər elə bir kişiyə rast gəlmişsən? Elə bir kişi, mən ciddi münasibətdə olmuşam 3 il. Sadəcə alınmayıb. Alınmadığı üçün də bitirmişəm. Səbəb nə idi alınmamaqda? Səbəb nə idi? Söhbət ciddiliyə gələndə artıq çoxlu qısqancılıqlar, səbəbsiz dalaşqanlıq, hər dəfə davalar. Mən düşündüm ki,
bunun axırı yaxşı deyil, biz evlənsək nə olacaq? Çünki dəfələrlə sənəd işindən qayıtmaq, dəfələrlə ayrılmaq, dəfələrlə evlənmək istəyib, yəni arxaya addım atmaq düşündüm ki, bu normal bir şey deyil. Qısqancsan? Heç qısqanc deyiləm. Özüm o qədər güvənirəm ki, qısqanc deyiləm. Çünki düşünürəm, qadın zəif olanda qısqanır kişini. Onda belə çünki indi Səmran, həyatında heç kəs yoxdur. Yoxdur, niyə? Pullu, ağılsız kişi, yoxsa kasıb ağıllı kişi? Ağıllı kişi heç vaxt kasıb olmur. Pullu kişi isə ağılsızlığı sadəcə qadında olur, sevgidə olur. Ona görə pullu, ağılsız kişi. Modeliklə Savayi Səmra nə işlə məşğul olur? Mən gəzməyi sevirəm. Mən əylənməyi sevirəm. Mən həyatdan zövq almağı sevirəm. Və çalışıram ki, günüm hər gün pozitiv keçsin, enerji dolu keçsin. İnsanlara sevgi ötürüm. İnsanlara xoş bir aura ötürüm. Sanki də pul qazana bilirsən modellikdən. Özümü idarə edəcək qədər, ailəmi idarə edəcək qədər qazanıram. Başa düşürsünüz. Amma deyim ki, durum yüksəkliklərə qədər mümkün deyil. Səncə, sən Validə Abbasova ola biləcəksin? Validə Abbasova çox sevdiyim azərbaycanlı modellərdən biridir. Fəxr edirəm o xanımla. Və mən düşünürəm ki, mən də o xanım kimi böyük nailiyyətlərə imza atacaq. Son sualım isə belə olacaq. 5-10 ildən sonra Səmra özünü necə görür, harada görür? Bütün jurnallarda, bütün saytlarda, bütün televiziyalarda. Təşəkkür edirəm. Sizə mən təşəkkür edirəm.